Oradan başlayaq. Mən Leyla xanımın çıxışlarından qeyd götürmüşəm. Bildirir ki, əziz izləyicilər, 1975-ci ildə Əbülfəz Elçibəy Bakı Dövlət Universitetində müəllim idi və antisovet fəaliyyətinə görə o həbs olundu. Leyla Yunusun və yaxud da ona qədər də bir çox adamların izləmsiz dediyinə görə bildirirlər ki, o zaman hakimiyyətdə olan Heydər Əliyev bunu qəsdən eləyib, özü bir disident obrazı yaratmağa çalışıb ki, sonra ondan istifadə eləsin, sonra güya Əbülfəz Elçibəy hakimiyyətə gətirsin, ondan bir növ Yusuf Sərraz kimi istifadə eləyib, təzədən hakimiyyətə gəlib götürürsün. Gəlin, baxaq, yəni hər kəs versiya irəli sürməkdə, şübhə eləməkdə haqlıdır. Yəni, hər kəsin belə bir haqqı var. Hamı-hamıdan şübhələnə bilər, amma bu şübhələrlə ölənə qədər yaşamaq özü bir paranoya əlamətidir. Ağıllı insan gərək argumentləri saf çürük eləsin. Leyla xanım bunu deyir və başqaları da deyir, bəzi adamlar. Gəlin, baxaq, görək, bu nə dərəcədə ağla batandır. Siz, əzizləyicilər, inanırsınızmı ki, 75-ci ildə Heydər Əliyevin doğrudan da o kapasitəsi, o qədər uzaq görənliyi var idi ki, düşünsün ki, bir gün Sovet İttifaqı dağılacaq, milli azadlıq hərəkatı başlayacaq və onda bir disidentə ehtiyac olacaq. O, indidən mən disidentimi yetirim və uzaq 90-cı illərdə ondan istifadə edeyim. Heydər Əliyevin bu cür uzaq görənliyi olmayıb, əziz dostlar. Əgər olsaydı, və şuur altı bu fikirlərin müəllifləri şuur altı Heydər Əliyevin bütünün yaradılmasına xidmət edir. Gör Heydər Əliyev nə qədər dahi olur ki, 70-ci illərdə bilirmiş ki, Sovet İttifaqı dağılacaq, Elçi bəy kimi kadr hazırlayırmış. Hətta çox maraqlıdır ki, hətta Heydər Əliyev heç özü haqqında bu cür uzaq görənliyi olduğunu deməyib. Onun müsahibələri var, külliyyatı var, internetdə də var, oxuyun. Ona Komünist Partiyası ilə bağlı sual verirlər ki, sən nə işin var idi? Bilin ki, kim bilmirsə bilsin, məlumat verirəm ki, Heydər Əliyev Komünist Partiyasından 1991-ci ildə uzaqlaşıb. 91-ci ildə artıq kəndlərdə də insanlar, yəni ən belə elementar bilikləri olan, düşüncəsi olan insanlar belə Komünist Partiyasından imtina eləmişdi. Amma Heydər Əliyev bəlkə də qaytardılar deyərək, axıra qədər o Komünist Partiyasına sədaqət göstərdi və öz müsahibələrində də dəfələrlə deyir ki, mən bu ideyaya inanırdım, bu dağılmasına inanmırdım ki, bu sistem çökər və s. və ilə. Yəni, Heydər Əliyevin o dərəcədə uzaq görən güya olması bir əfsanə bir məsələdir. Bir soyuq başla düşünsəz, bunun nə qədər çürük argument olduğunu görəcəksiniz. İkincisi, elə bu janrdan deyirlər ki, bu oyundur. Əbülfəz Elçibəy ilə Heydər Əliyev arasında oyundur. Əvvəlcədən razılaşıblar ki, mən əvvəl birinci mən gəlim, Əbülfəz Elçibəy, sonra ictimai rəyə hazırlayım, səni gətirin. Bu çox belə qəddarcasına, vicdansızcasına demirəm, çox qəddarcasına insanın haqqını tapdalamaqdır. Əzizlər, oyun olar bir gün, iki gün, bir ay, iki ay, iki il. Əbülfəz Elçibəy vəfat eləyib. Yəni, ən azı bu vəfat eləyənə qədər oyun pozulmalıydı da. Və bu oyundan Əbülfəz bəyin qazandığı nədir? Nə olub qazandığı? Yəni, düşünün ki, bir adama Heydər Əliyevə hakimiyyət əta eləyib, bağışlayıb və yaxud da verib kontrakt əsasında. Nə qazanıb? Əbülfəz Elçibəyin bu gündə internetdə evi eşiyi var. Yəni, kənddə yaşadığı evi görürsünüz, hansı vəziyyətdədir. Prezident olanda da evi olmayıb və ona bir prezident olarkən dövlət tərəfindən verilən evi də istifadə eləməmişdi. Hansısa bir rəhbərin olmuşdu, istifadə eləməmişdi. Nəhayət, kələkidən gələndən sonra ona bir yüngülvari bir ev əldə eləyə bildi. Maşını olmadı bu adamın, dostlarından biri alıb vermişdi. Vəfat eləyəndə nə qədər bir borcu qalmışdı. Yəni, bu cür kontrakta gedən adam çox vicdansız bir adam olmalıdır, elədir mi? Əbülfəz bəyinsə vicdansız olduğunu, hətta onun düşmənləri belə demir. Yalancı olduğunu Əbülfəz Elçibəyin, hətta düşmənləri demir. Deməli, belə çıxır ki, Əbülfəz Elçibəy də bizi aldadı və aldadıb nə qazanıb, bu adam nə qazanıb? Maddi heçsinə qazanmayıb, bəs mənəvi nə verdi Heydər Əliyev? İndi Elnur xatırladar, mən də deyim, gənclər ola bilsin ki, o dövrün ASTV-lərin baxmayıblar. 93, 94, 95, 96, ta 2000-ci ilə qədər Əbülfəz bəy ölənə qədər Azərbaycan Dövlət Televiziyası, ASTV dediyimiz televiziya,
ən ləyaqətsiz formada Əbülfəz Elçibəyi aşağılayıb. Özün, şəxsiyyətin, hər şeyin aşağılayıb, təhqir edib. Yəni mən o ifadələri... Üzr istəyirəm, Natiq bəy. Natiq bəy, üzr istəyirəm. Heydər Əliyevin Milli Məclisin sədri olduğu dövrlərdə o vaxtı Kəlbəcərdən Əvəz Şükürov vardı. Qiyamçı Surət Hüseynovun ən mühüm tərəfdarlarından biri idi. Heydər Əliyevin sədri olduğu Milli Məclisdə həmin şəxs çıxış elədi, dedi ki, Əbülfəz Elçibəy ermənidir. Ona təklif edirəm ki, Naxçıvandan Ermənistana keçsin. Yəni Elçibəyin etnik mənsubiyyətini belə ermənilərə bağlayırdılar. Belə bir şəraitdə Heydər Əliyevlə onun arasında hər hansısa bir müqavilə olsaydı, o Elçi bəyin sənin də qeyd elədiyin kimi heç olmasa təhqirlərinə imkan verməzdi. Heç olmasa onun Naxçıvanda daha yüksək şəraitdə yaşamasına və fəaliyyət göstərməsinə şərait yaradardı. Heç olmasa onun partiyasının normal fəaliyyətinə imkan yaradardı. Amma bunların axı heç biri baş verməyibdi. Necə ola bilər ki, Heydər Əliyev, və üstə gəl, Heydər Əliyev Bakıya qaydandan sonra Heydər Əliyev hakimiyyətinə qarşı radikal müxalifətçilik eləyibdir. Başa düşürsünüz, hətta Heydər Əliyevin hakimiyyəti dövründə Bakıda olan qüvvələr, bütün müxalif düşərgə dağınıq vəziyyətdə idi. Ona qədər yalnız Bişkek protokolunun imzalanmasına qarşı xalq cəbhəsi, o mitingdə xalq cəbhəsi təşkil eləmişdi. Yalnız bir dənə Bişkek protokoluna qarşı etiraz mitingləri vardı. Ona qədər Heydər Əliyevin demək olar ki, müxalifəti yox idi. Amma Elçi bəy qaydandan sonra müxalifət canlandı, Heydər Əliyevin hakimiyyətinə qarşı ciddi müxalifət, müqavimət hərəkatı yarandı. Əgər o, onun adamı olsaydı, heç bu, o birisi müxalifətçilər kimi, Zərdüşt Əlizadə kimi, Etibar Məmmədov kimi loyal müxalifətçilik mövqeyi seçərdi. Bundan başqa, Heydər Əliyev Əbülfəz Elçi bəyə qarşı Azərbaycan Ədliyyə Nazirliyinin 98-ci ildə ittihamı var. Bəli. Əbülfəz Elçi bəy keçirdiyi mətbuat konferansında Heydər Əliyevi PKK-nın yaranmasında, terrorçu fəaliyyətin təşviqində, SSR-nin o xüsusi xidmət orqanlarının tərkibində PKK-nın yaranmasına dəstək verməkdə, o işi kurasiya eləməkdə ittiham eləmişdir. Mən geri gəlmişkən məlumat verim ki, əzizlərlə. Bəli, məhkəmə prosesi var həmin vaxtda. Həmin mətbuat konferansının mən video variantını düzəltmişəm, mənim YouTube kanalıma girib baxa bilərsiniz. Yəni mətbuat konferansında Əbülfəz bəyin dediyi Heydər Əliyevi və Pirmakovu PKK-nın yaratmasında ittiham etməsi və ona görə də Əbülfəz Elçibəy məhkəməyə verilmişdi. Sual oluna bilər. Bunlar tez-tez bu sualı verirlər ki, bəs onda Əbülfəz Elçi bəy Heydər Əliyevi niyə 93-cü ildə Bakıya dəvət edibdir? Bununla bağlı Əbülfəz bəyin dəfələrlə fikirləri var. YouTube-da da bu barədə çoxlu videolar var. Heydər Əliyev 93-cü ildə müxalifət partiyasının ictimai, siyasi nüfuzu olan bir şəxs idi. Xalq cəbhəsi hərbi qiyama qarşı demək, siyasi müxalifətlə birləşmək, həmrəylik göstərmək planı olubdur və bu planın çərçivəsində də Heydər Əliyevdə, Etibar Məmmədovda siyasi hakimiyyətdə təmsilçiliyə çağırılıbdır. Və burada qeyri-adi, gizli olan nə bir şey, nə var ki, məsələn, bunu bu adamlar hər hansısa bir gizli anlaşmanın nəticəsi hesab edirlər. Elnur, sən Əvəz Şükürov xatırlatdın. Mən əlavə bir şeylər deyim, yəni bir var dövlət səviyyəsində kampaniya gedir və orada birinci şəxs, belə deyək də, özün təmizə çıxarda bilər. Yalandan deyər ki, demokratiyadır, mən Siyavuşa və yaxud da Ədliyyə Nazirinə nəzarət edə bilmirəm ki, söhür ağılsızlıq edib. Necə ki, yadızdadır, keçən illəri Azərbaycan hökuməti bu saxta seçki ərəfəsində çətin vəziyyətə düşəndə dedi ki, biz müxalifəti hökumət tərəfdən söhənlər bizim adamlar deyir ki, onlar başqa adamlar da bizim partiyalarda təmsil olunurlar. Məsələ budur ki, Heydər Əliyevin özünün Əbülfəz Elçibəy ilə bağlı dilindən səslənən təhqirlər var. Özü də bilirsiniz nə, hansı formada? Bu Azərbaycan dövlətçiliyində ikinci belə bir adam olmayıb ki, başqa dövlətin jurnalistinə, Rusiyanı nəzərdə tuturam, Rusiyalı jurnalist var idi, yanılmıramsa familiyası Kavalyov idi. Onunla Həmin Kavalyova müsahibəsində də Heydər Əliyev etiraf edir. Məncə o müsahibəni özünə Naxçıvanda vermişdi. Orada etiraf edir ki, mən səmimi kommunist olmuşam.
Bəli. Sosializmə xidmət eləyən olmuşam. Mən komanda verməyib. Azərbaycana Bakıya gələndən sonra verdiyi müsahibələrdir. Yəni orada etiraf etdim, mən sonra da kommunist ideyalarına sadiq olmuşam. Qorbaçov mənə qarşı və mənim xalqıma qarşı apardığı siyasətə etiraz əlaməti olaraq mən o partiyanı tərk eləmişəm. Bəli, yəni bu şəkildə necə oyun ola bilər? Yəni siz ikinci alternativ belə bir oyun tanıyırsınızmı ki, insan özdə Əbülfəz Elçi bəy kimi insanına söhbət gedirik. Mən qətiyyən Əbülfəz bəyi ideallaşdırmaq istəmirəm və burdan məhkəmə hökmü də demirəm isə. Sadəcə düşüncəyə dəvət edirəm ki, o adamı tanıyan, nə bilim, tələbə yoldaşları da qalır, hərəkət yoldaşları da qalır, nə bilim, Əbülfəz Elçi bəy elə bir insandır ki, Azərbaycanda bilirsiniz də belə bir anekdot var ki, bəyə dedim ki, a bəy. Yəni hamının Əbülfəz bəylə xatirəsi var. Bunun biraz həqiqət payı ondadır ki, Əbülfəz bəy demokrat adam idi, açıq adam idi. Çox adamlar ona mükamilə eləyə bilirdi, müsahibə eləyə bilirdi, sual verə bilirdi və hamının belə bir xatirələri var və insan təbiəti də insan xatirələri biraz avardır, şişirdir, ifrat edir. Soruşun o adamlardan ki, bu adam necə idi? Yalançı idi mi? Oyunbazı idi mi? İndi səhvləri ola bilər. Siyasi səriştəsində bir problem ola bilər. Zaten problem də var idi ki, bir il saxlaya bilmədi hakimiyyəti, qala bilmədi o hakimiyyət bu və ya başqa səbəbdən. Amma durub bu insana demək ki, 70-ci illərdə sən KKB ilə əməkdaşlıq eləyibsən, Heydərin adamı olubsan və o vaxtdan razılaşıbsan ki, hakimiyyətə gələcək, gətirəcək səni, sonra mənə verəcək səni. Heydər Əliyevin bu cür uzaq görən istedadı olmayıb. Qətiyyən olmayıb. Olsa ən azı başqa sahələrdə görə bilərdik. Bu bir hakimiyyət eşqi ilə alışmayan insan olur. Demokratik dəyərə hörmət qoymadan öz monarxik sistemin qurmuş bir adamdır.